Biz demirik ki, Nərmin Məmmədovları qısqanır. Amma yəqin ki, gördüyü bu mənzərə heç də onun ürəyincə olmur. Bir dəmə. Hə. Nəsə? Kim var isə yine? Nəsə? Gözü bağlayın da olar. Niyə ki? Hə? Niyə ki? Hə, necə niyə ki? Aa, nuş bağlayırsan. Ay, işim var da. Nə deyir? Məcbur göz bağlayırlar. Hadi, biz de belədir. Bəs bağlama gözüm şey oldu. İngi yol. Bu nəsədir? Deyən elə, görmürəm, sən öl. Sən öl. Sən öl. Yaxşı, gedə işim varsan. Yavaş, de gözlə gəlin. Gül qovma, yıxılarsan. Qorxma, gəl. Ay, Allah. Ay, yaxşı. Qorxma, qız. Mən necə gedirəm, sən necə gedir. Düz gəl. Mənə bu kadar fazla ağladıqlar, elə yenə qoyurlar. Niyə? Yıxılaram mən. Qorxma, dön belə. Gəl əlbim mənə. Hara, hara? Gəl, gəl, ayağımı qoy. Qoy ayağımı. Hara qoy? Qoy, bir dənə qalq. Rahat qalqa bilsən ki, özüm. Diyan da? Böyüdü. Hə, qalq, qox, qoxma, gəl, düz gəl. Düz, düz, düz gəl. Hə, indi qalq. Qalqsın? Hə, gəl. Sən et, yıxılacam indi. Əlbə verin mənə bu əlbə. Yenə qalxıram. Düz qal. Düz. İndi sən neynə? Ged qabağa biraz. Yox, qorxuram. Qorxma, ged qabağa. Qabağın stol var. İndi otur bir yana, gel. Hara oturum? Otur belə. Aha. İndi ayaqlarımı bez belə elə. Hara? Bu yana. Hayana? Bu yana, bu yana. Belə. Qalsın! Ne güzel. Alıp da elde mi? Yanımda. Elimde çok sağ ol. Çok sağ ol. O üzüğü var idi ya. Onu çekti o. Sen. Sen iyi de. Sen iyi lazım. Kesin deyirsən ki, onun səhv olsaydı. Sən də onda. Ya. Gözlərin çox istəyirəm.